Azərbaycan siyasətində sistemi iddia edirsiniz və çıxışlarınızı bildirirsiniz, siz prezidentin dostusunuz və dostumu, qardaşımı müdafiə etmək mənim borcumdur. Yeni dostunuz, qardaşınız sizin məclisdə seçilmənizə bir şərait yaratmadı və sizin axıncı seçkilərdə dairənizdə Fərəc Quliyev seçildi və siz iddia edirsiniz ki, Fərəc Quliyev Heydər Əliyevə qarşı sui-qəsd eləmiş bir şəxsdir. İlham Əliyev dostunu parlamentə buraxmadı, amma sizin iddianıza görə atasına sui-qəsd eləyən birini buraxdı. Bu necə qiymətləndirirsiniz? Mən bunu çox mənfi qiymətləndirirəm. Mən bu gün də deyirəm və sizin televiziya vasitəsilə deyirəm. Mən İlham Əliyevə qardaş demişəm, qardaşımı da axıra qədər müdafiə edəcəm. Bu bir mənalı şəkildə belədir. Amma görünür, hakimiyyət daxilində daha güclü qüvvələr var ki, Heydər Əliyevə qəsd edən adamı apardı parlamentdə deputat elədi. Bunu bir mən yox, Siroj Təbriz də son açıqlamalarında, o cümlədən Zeynəb xanım son açıqlamalarında dedi və bu Azərbaycan xalqına bəllidir. Fərəc Quliyev provokatorun biridir. Fərəc Quliyev o vaxt Abbas Elçibəyə yalandan səni öldürəcəklər adımla gecə samolyota qoydu, qaçırdı, apardı kələkiyə. Orada gəldi aeroportda samolyotun qənədini deyişdirdi ki, Elçibəy başa qayıtmasın. Və sonra Heydər Əliyev rəhmətliyi terror eləmək istədi. Bu Azərbaycan xalqı idi və bu terror hadisəsinə görə də 11 il buna iş kəsdilər. Və 8 il, 9 il səhv eləmirəmsə türmədə qaldı, sonra buraxıldı. Fərəc Quliyev tipli adamlar Azərbaycana çıxdı. Yəni Azərbaycanda bugün kim xəyanət edirsə bu dövlətə, dövlət başçısına, şəxsən İlham Əliyevə, o üzrədədir. Bu bir mənalı şəkildə. Amma mən bu dövlətçiliyi həyatımdan, canımdan, qanımdan artıq müdafiə etdiyimə görə öz-öz bütün millət də bilir, Azərbaycan xalqı da bilir ki, mənim yaşayışımı da bilir. Yəni mən ölkə prezidentinə belə yaxın olan münasibətimdən heç vaxtı sui-istifadə eləməmişəm, eləməyəcəm də. Amma mən də imkan verəmirəm ki, mənim qardaşım kimsə devirsin, kimsə qardaşıma görə təxribat aparsın, kimsə onu... İndi biz sənə tədir, 5-6 dənə quldura görə biz inciyib, öz qardaşımızdan inciyəsi də ölür ki. Parlament seçkiləridir, indi apardılar bir terroristi, parlamentdə deputat elədilər. O demək deyil ki, biz bütün o belə deyək, arada olan münasibətlərin hamısından keçməliyik. Qətiyyətmə belə deyil. Təbii, hakimiyyətin daxilində olan insanlar da bunu cəhd edirdilər ki, mən öz qardaşımla bunu bizi sövq eləsinlər müəyyən münaqişələrə. Ona nail ola bilmədilər. Siz seçilmişdiniz mi? Bəli, mən əlbəttə ki, mən seçilmişdim orada və hətta məni təbrik edənlər də var idi. Ən yüksək səviyyədə. Amma görürüz, sonradan Fərəc Quliyevin atasının kimlərin qapısına gelmişdi, rəhmətə gedibdi, həkim idi. Fərəc Quliyevin digər qohumları kimlərin qapısına getmişdi, kimlərin bağında gedib yalvarmışdılar və vaxtilə Heydər Əliyevə terror sifarişini verən adamlar onun bu işini örtbasdı verməkdən onu parlamentə salmadılar. Və bunu bizim yapın keçmiş Sadr müavini, Heydər Əliyevin sadiq belə də silahdaşlarından olan Siroj Təbriz açıq son günlərdə bir hardasa bir iki ayın məlumatıdır. Bu insanlarda kira hissi yaradır. Yəni, bilirsən, bugün kimsə bu dövlətə qarşı həyatını canını qoysa, bunun müdafiəsi üçün, onlar bugün küçələrdə acından dilənirlər. Amma bugün dövlətə qarşı çıxanlar, dövləti devirmək istəyənlər, hamısı çox yüksək səviyyədə həyat tərzi keçirirlər. Belə bugün də hər an hazırdırlar ki, Azərbaycan dövlətçiliyinə xəyanət eləsinlər. Həmin adamlar sizi inandırım, sabah elementar bir belə deyək, baskı baş versə, elementar Azərbaycanda bir saxınlaşma olsa, istər-istəməz keçəcəklər müəyyən tərəfə. Bu həm hakimiyyətin içindədir, həm də ki, bugün deputat elədiyi insanların içində var. Yəni bunları biz görürük, onların çıxışlarını da görürük və biz bunlara şahidik.